İran İslam Respublikası və İtaliyadan qayıdan 4 nəfər Azərbaycan vətəndaşında koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Həmin şəxslər xüsusi rejimli xəstəxanalara yerləşdirilib. Hazırda onların səhhəti normaldır. Müalicələri ilə bağlı müvafiq tədbirlər həyata keçirilir. Bundan əvvəl xüsusi rejimli xəstəxanaya yerləşdirilən 1938-ci il təvəllüdlü Azərbaycan vətəndaşının səhhəti stabil ağır olaraq qalır. Xəstə ciddi nəzarət altında saxlanılır və müalicəsi ilə bağlı zəruri tədbirlər görülür. Koronavirus infeksiyası aşılanan digər şəxslərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Onların səhhəti ciddi nəzarət altında saxlanılır.